birinci bab Başqa əqidəvi məsələlər 9-cu səval İnsanı yaratışdan məqsəd Məlum ki, fərişdələr Allah Ta'ala tərəfindən Adəm atadan ilgərə yaratılgənlər və alər daimə Allah Ta'alanı həmd etib ibadətdə bulgənlər Şündə şəraitdə insanı yaratışdan məqsəd nəmə edə Cevab Bismillahirrahmanirrahim Bu əvvəl həm köp təkrarləngən səval Fərişdələrinin özləri həm Adam nə yaratış haqqıdəgi xəbərini eşitgənlərdən keyin Allah Ta'alaqa Qalu ətəcəalu fiyhə mən yufsidu fiyhə və yəsfikid dimə və nəxnu nusəbbihu bihamdikə və nüqaddisu ləkk Yəni Ular unda fasad qıradigan, qon tökadigan kimsəni qılmaqçımısan və halbuki biz sənə təsbih, həmd aytıb və səni uluqlab durubmız, dedilər. Əlbəttə, fərişdələrini yaratıb qoyub, arxasından adamını yaratışının ülkən və büyük hikməti var. Bunu Qur'an-ı Kerim ayətlərdən və Nəbiyyimiz sallallahu aleyhi və səlləminin hədislərdən düşünüb aləmiz. Allah Ta'ala insanı yaratış ilə özüge xas bir zatını yaratıb, ənə şu zat arqali özüge bolgan imanın sınavlardan otkan halda yeryüzüdə qarar tapışını iradə qılgən. Əgər özümüz iman keltirgən mavcud nərsələrini bir mülahazə qırıb görədəgən bolsək, ulardan bir türü, Üçbü səvalda kirgəni dək fərişdələr bolub, ular adamdan ilgəri yaratılgərlər, həm də daimi rəvişdə Allahqa təsbih həmd əytib ibadət qılıb, onu uluqləb türədilər. Çubulən birgə, fərişdələrinin xüsusiyyəti şü ki, ular özlərgə buyurulgən işlərini boyun tavlamay qırışqə maslab yaratılgən zatlardır. Fərişdələrdə nəfs, fəhş, iştəxə, və şüngə oxşəgən insanlardəki halətlər yox. Onları nurani nərsələr bolub, insan hacəti düşədiqan, şəhvədi tartadiqan, havayı nəfsi istəydiqan xaxşı və istəklərdən xali qırıb yaratırıqan. Bu dünyada mavcud nərsələrdən ikincisi hayvanat aləmidir. Biz onlərdə əvvəlgə zikr etirgən nərsədən mutlaqa əks halətini görəmiz. Hayvanlarda tənə, can və hayat var. Lekin ular faqat qorin to'yqazish, shahvat qondirish, o'zining nafsini orqasidan yurish tabiati ila yaratilgan maxluqlardir. Ularda bundan boshqa holatlarni mulohaza qilib bo'lmaydi. Ana shu o'ziga moslab yaratilgan sharoitdan chiqa olmagan holda yashab boraveradilar. Alloh taolo insonni ham yaratdi. Insonga farishtalarda ham Hayvanat alamida ham mavcud xüsusiyyətlərini cayladı. İnsan hayvan kəbi cinskə, havayı nəfski egəligi, şəhvət qandırışqə mayilligi və şüngə oxşaş bir qəncə istəkləri bilən qoşub yaratırgan. Şübülən birgə, hayvandan fərqli olaraq insanga aql verib, vahiy yubarıb və talimatlarını nazil qılgan. İnsan Fərişdə kəbi dünyanın həvəsi və ləzzətlərdən xali bolub yaşəşkə maslanməgən və hayvanlar kəbi fəqat qarın toyqazış, nəfsini qandırışqə həm maslanıb qalməgən, iki tərəfqə həm qabiliyyəti var şəkildə yaratılgən və özüdəgi həvəslərini və cismani tərəflərini yengib Allah Ta'alanın əykənini qırıb barışlıqı, Allah Ta'alanın əmrigə daim buysunışı, və bu əmrinin yoluda üçrəydiqən tosqlarını yengib barışı mənası bar. Ənə şü məna ilə yürüzdə Allah Ta'alaqa bolgən iman, əmrigə bolgən itaət və ibadətdə sabit buluşu közləngən, həm də insan Allah Ta'alanın yeryüzdəgi urunbasarı qılıb qoyulgən. Şunun üçün həm Allah Ta'ala Adəmni yaratgən edə fərişdələrə وَإِذْ قَالَ رَبُّكَ لِلْمَلَائِكَةِ إِنِّي جَاعِلٌ فِي الْأَرْضِ خَلِيفَةً إسلا وقتی که ربین فرشتلرگه من یر یزده خلیفه قلمه چی من دیده بس شنده یکن
Allohning o'rinbosari bo'lgan inson Alloh taoloning amrida doim qoyim turishi hamda Alloh taoloning irodasi yer yuzida sobit bo'lishi, unga bo'lgan iymon yer yuzida qaror topishi uchun intilishi va uning amrini yurg'azishi kerak bo'lgan. Shunday ekan, odam o'zidagi hayvoniy xususiyatlarni jilovlab, malakiy xususiyatlarni ustun qursa, iymon, ibodat, husnul xulq va yaxshi amallar bilan o'tadigan bo'lsa, farishtalardan yuqori darajaga erishadi. Farishtalarning shahvoniy istaklarini yengishga ehtiyojlari yo'q. Chunki ular tabiatan shahvoniy istaklarsiz ibodatga moyil qilib yaratilgan. Aksincha, aqli, diniy ta'limotlari bo'la turib, bu ta'limot va aql talablariga javob qilmasdan hayvon kabi faqat yemoq, ichmoq, jismning taraflarini qondirmoq orqasidan ketsa, Alloh taoloni unutib iymon keltirmasa, hayvondan ham past darajaga tushib qolishi bor. Demak, farishtalar o'z zotini hamdini aytib turilsa ham, Alloh taoloning odam deb atalmish inson zotini yaratishidan maqsadi yer yuzida Robbil olaminning o'rinbosari bo'lishi, Alloh taologa iymon qaror topishi kabi buyuk bir ma'nolarni tarqalishi hikmatidandir. Alloh taolo hammamizga iymonda, ibodatda, amali solihda bo'lishni nasib etsin. Vallohu a'lam.